Generalla birlikdə həbs edilən yüksək rütbəli zabitlər azadlığa buraxılıb. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin həbs edilən digər vəzifəli şəxsləri azadlığa buraxılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Bakı Hərbi Məhkəməsi düz bir il əvvəl keçirilən DSX əməliyyatı ilə bağlı hökmü elan edib. Hökmə əsasən, xidmət rəisinin müavini General Leytinant Əfqan Nağıyev ilə birgə həbs edilən sahil mühafizəsinin vəzifəli şəxsləri Polkovnik Nemət Pənahov, Polkovnik Leytinant Elçin Vəliyev, Polkovnik Samiq Əzizov, Polkovnik Leytinant Sakit Muradov və Mayor Müzəffər Namazov məhkəmə zalından azadlığa buraxılıb. Məhkəmə onların hər biri barəsində Cinayət Məcəlləsinin 70-ci maddəsini tətbiq etməklə şərti cəza verib. Qeyd edək ki, Dövlət Sərhəd Xidməti zabitləri qabaqcadan əlbir olan bir qrup şəxs halında vəzifə səlahiyyətlərindən istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına və dənizə balıq ovu ilə bağlı sərbəst çıxışlarına şərait yaratmaqda ittiham olunurdu. Onlara Cinayət Məcəlləsinin rüşvət alma maddəsi ilə ittiham irəli sürülüb. Bildirək ki, bu iş üzrə məhkəmə istintaqı davam edən ərəfədə General Leytinant Əfqan Nağıyev barəsində cinayət işinə xitam verilmişdi. Generalın günahsızlığı sübuta yetmişdi. Bunun ardınca general vətən müharibəsində öz mövqeyində xidmətdə olub. General xidmətlərinə görə Qarabağ ordeni ilə təltif edilib.